ağırdı, ana, pozmuşam yuxumu, rahatlığını. Açıp bağlamışsan bələh bağımı. Əlindən almışam gəşlik çağını. Saçına dən düşüb, ağardı, ana. Bilirəm, mən səni çox incitmişəm. Xəbərsiz, ətərsiz gözdən etmişəm. Futbol oynamağa çıxıb getmişəm. Dayanıb arxamca çağırdım. Ana, illərin əzabın qəlbində çəkdin, özünü ac qoyub mənə pay çəkdin, ətirindən doymadım, güldün, çiçəkdin, əlimi əlindən çıxardım. Ana, hər işin dalınca özüm qaçardım. Axşam evimizə işıq saçardım. Qüssəli olsan da könül açardım. Hirsini içində boğardım. Ana, erkən oyanardı alaq yormağa, samovar içinə odu salmağa, pendir düzəltməyə, qatıq çalmağa, inəyi, camışı sağardım. Ana, sənsiz keçən günlər kədərdi, qəmdi, yadıma saldıqca dərddi, sitəmdi. Bilmirəm gedənim, gələnim kimdi, yoxluğum balana ağırdı. Ana, yoxluğum balana ağırdı. Ana,